Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Araz marketin arxasında yola yaxın bir məsafədə yeni bir 3 otaqlı, 6 qarajlı, kupçalı həyət evimiz satışa çıxıb. Qeyd etdiyim kimi həyət evimiz həm Araz marketə, həm də yola yaxın bir məsafədə yerləşir. Ən əsası olaraq kupçalıdır, ipotekaya yararlıdır. Bura həyətyanı sahəsidir, həyətinə maşın daxil olur. Əlavə olaraq da orada istəsəz otaqlar düzəldə bilərsiniz. Həyət evin daxili ilə sizlərə tanış edim. Girərkən sağda mətbəx yerləşir. Yataq otağı. Geniş bir yataq otağına malikdir. Bu otaqda şəxsi əşyalar olduğu üçün bağlıdır. Sanitar qovşaq ayrı-ayrıdır. Hər bir aksesuarlar quraşdırılıb. Bura isə həyət evinin qonaq otağı. Bir çoxlarınızın axtardığı bir həyət evidir. Həm yola yaxınlığı, həm kupça olmağı. Altı qarajda əlavə də olaraq orada da yenə qeyd etdiyim kimi otaqlar təmir eləmək olar. Və ipotekaya da salmaq olar. Real alıcı ilə də qiymətdə razılaşmaq olar. Ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.